sabah 28 may tarixində Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100-cü il dövümü qeyd olundu. Həmi dövlət, həmi siyasi partiyalar, həmi diaspora təşkilatları bu günü qeyd etdilər ölkə daxilində və ölkə xaricində. Bu tədbirləri necə dəyərləndirirsiniz? Necə dəyərləndirirsiniz? Çox demək olar ki, zəif idi. Deyin, niyə? Zəif idi bu baxımdan ki, ölkənin 100 illiyi keçirildi, 100 illiyi tarixi keçirildi. Ancaq 100 illiyi tarixində 95 yaşı olanın birinin şəklini qoydular hər yerə ki, bu 100 illiyi bu yaradıb, banisi budur. Bu da çox pisdir. Bu ölkəni demokratik cümhuriyyəti yaradan Məmməd Əmin Rəsulzadədir. Məmməd Əmin Rəsulzadəni heç bir yerdə gördüyümüz kimi bir portretin belə qoymadılar. Hətta o gün gördüyünüz kimi nümayişlər oldu. Nümayişlərdə o ki, mitinglə keçirmək istədilər, insanlar yürüş keçirmək istədilər. Yürüşdə insanlara imkan vermirlər. İnsanlar bayraq qaldırıb bayrağı indirirlər. Azərbaycanın bayrağıdır bu. Başqa dövlətin bayrağı deyil ki. Təsəvvür edin ki, polis gəlib insanların əlindən Azərbaycan bayrağını alır. Bu nə deməkdir ki? Bu nə, harası, hansı şeylərə sıxışır ki, hansı müddəaya sıxışır ki, sən insanların gəlib, dövləti yaradan insanların partiyatını qaldırıb insanlar. Bunlar gəlib bunu ki, salonun aşağı. Halbuki 95 illiyi olan o Heydərin şəklini qaldırsaydı, deməyəcəklər onu qaldırın. Ki, 95 yaşını qeyd edəcəklər onu. Onu indi şey eləyiblər, 100 illi keçirdilər, hər yerdə onun portretini veriblər. Bu nə deməkdir axı? Siz bu nə demək istəyirsiniz bu hərəkətinizlə? Ölkənin o küçələrə gec-gec adlar qoyublar, bir dənə bu ölkəni yaradan insanların adlarını qoymurlar. Bunu nə demək istəyirsiniz siz? Nəyə, hansı şeyə, məramnaməyə, hansı nizamnaməyə qulluq edirsiniz bilinmir. Sizin nəyə, hansı ideoloji uğrunda apardığınız o bilinir, o heydərizmdir, o bilinir. Axı bu ölkənin adı heydər deyil, bu ölkənin adı Azərbaycandır. Azərbaycan demokratik cümhuriyyətini yaradan insanların siz birinin partiyasının, birinin heykəlini qoymağa imcaza vermirsiniz. Ancaq heydərin hər yerdə partiyasını çəkirsiniz. Bu insanların, cavanlarımızın beyni yumaqda siz nə istəyirsiniz? İstəyirsiniz ki, bu dövlətin axırı olmasın. Bu belə olmaz, hətta belə heç bir nizamnaməyə sığmaz. Mən bunu sizə deyim, çox belə pisliyirəm bu əməlləri, çox pisliyirəm. İnsanları, orada iştirak edən insanları eşitdim, tutublar. Bunun üstündəki niyə yürüş keçirmişsiniz, siz niyə yürüş keçirdirsiniz ki, bu ölkəni yaradan baniləri, Azərbaycan Demokratik Cumhuriyyətini yaradan insanları niyə portretlərini qaldırırsınız? Bunu deməkdən ötürü bu xalqdan olmayasan gərək. Bu xalqdan olan insanlar onu deyə bilməz ki, siz o demokratik cümhuriyyəti yaradan banisi olan insanların plakatların, yəni şəkillərin qaldırmayın. Bunu deməkdən ötürü bu ölkədən olmayasan gərək. Həlbəttə ki, siz bu ölkədən bu deyilsiniz. Mən başqa deyiləcək sözüm yoxdur bu insanlara. Rıza bəy, deməli, Azərbaycan Xalq Cümhuriyyətinin 100-ci il dövrü münasibəti ilə Prezident Əfsərəncam imzaladı. Sizcə bu Əfsərəncamında adlar keçən şəxslər, necə deyək, siyasi məhbusların azıqlığa çıxması gözlənilirdi. Bu siyarıda o adlara siz rast gəldinizmi? Mən o adlara rast gəlmədim. Elə baxdıq da, siyaha baxdıq. Elə insanlar oldu ki, bir həftə, üç gün, beş gün azadlığına çıxmasına qalmış o adamlar əhvəzancım. Halbuki İlqar Məmmədovun gözlənilirdi ki, azadlığa çıxması. Halbuki bunu beynəlxalq ictimaiyyət onu tələb edir ki, azadlığa bıraxan. Bu insanların günahı yoxdur. Sən bu insanları heç nədən götürüb sənə qarşı bir söz deyirlər, hətta bir hərəkət eləmirlər, sənə qarşı düzünü deyirlər, deyirlər, sən bunları tutub insanları salmışsan içəri, mən dediyim dediydi, deyimlən. Bu hərəkət edirsən, bunun heç bir yeri yoxdur. Bu heç bir demokratik ölkədə mümkün deyil. Bunu nə siz, nə demək istəyirsiniz? Mən o əfsərəncamına baxdım da, o əfsərəncamda olan insanların, olması gərəkən insanların heç birinin adı yox idi. O insanların adı oldu ki, onlar bir həftəyə 10 günə çıxacaqlar, azadlıq, o insanları da əhv elədilər. Siz adınız çəkdiyiniz şəxsi İlqar Məmmədov və digərləri azadlığa buraxılmadı, amma bununla yanaşı həbslər davam etdi, həm Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvləri, həm Real partiyasının üzvləri. Nə baş verir ölkədə? Ümumiyyətlə, ölkədə istismar səsləsi necə dəyərləndirirsiniz?
Nə baş verir ölkədə? O ölkədə azadlığı boğulur. Boğulur tamamilə. Yəni, haqqı deyən insanların hamısını tutub içəri atırlar. Elə bir işlərdən ki, biri deyir, həmin polisə tabi olmamaqdan, polis bəlkə bir deyəcək ki, özü öldür, ona tabi olmayacaqsan, polis hətta insanlara bilmirlər, nə şər atsınlar ki, bunları tutub içəri atsınlar. Nə şər atmağını bilmirlər ki, o şərin yolunu, moddan düşüb bütün şərlərin. İnsanların, acından ölən insanları evinə kilolarla, nə bilim, nə işə çıxır, bu nə deməkdir axı? Nə bilim, gəlib insanlar yapışır qoluna götürüb aparır, 5 nəfər, 3 nəfər yapışır götürüb aparır, deyir, polisə tab olmadı. Bu nə şeydir öz başına arıqda? Bu nə vaxta kimi davam edəcək? İnsanlar sənə qarşı, bunlar qanunu tələb edən insanlardır. Sən qoy onların qabağına qanunu çıx ki, deyirin ki, sən hansı haqsızlıqla bunları tutmuşsan? Sən hər şey almışsan öz əlbə, bu olmaz axı ki. Hansı haqsızlığa, hansı qanuna qayıdır? Əməl edirsən ki, sən onunla gedirsən. Səninki bir dənə yol var, o da diktaturadır. Diktaturadan başqa şey, mənim dediyim dedidir, bu mənim deyəndən başqa hamısı içərdə olmalıdır. Sən ondan sonra ölkənin yarısını ayrı günən türmələrə, kolonlarla düz günən, bütün cinayətkarları bırax günən çölə, qalan bu 1 milyon deyən insanlar var, ölkənin danışan haqqı deyən insanları, yıx günən ora, pulsuz yeyib içməklə təmin elə ki, 50 milyard yiyirsən, 50 milyardın, 2 milyardın ayrı oturmədə qara çörəklə, qara suyla vergilə onları dolandır, qalanların özü kef elə. Ayrı 500 milyardı çıxar, qoy geçsinlər, kef eləsinlər. Beynəlxalq bankın rəhbəri tuturlar, beynəlxalq bankın rəhbəri aşırı olur ki, 15 milyard ölkədən pul çıxar. Bu nə deməkdir? Hansı qayda qanunudur? Sən hara baxırdın 15 milyard ölkədə? Ölkənin ona baxan qanunları, qaydaları, nə bilim, ona baxan insanlar hara baxırdı ki, ölkədən 15 milyard çıxı, 15 milyard, 15 köpüyü dör ki, cibinə qoysun, 15 milyard aparsın. Hara baxırdı, neysə? Sən indi şey, nazir, Səlim Üslov 4-5 ildir nazir keçib, altına 2 milyard pul çıxır. 2 milyard yerinti var. 2 milyardı ölkədən çıxartmaq, 2 köpüyü dör ki, cibinə qoysun, 2 milyardı çıxartsın. Hara baxırdı, sən indi ona çeyləsən. Bir də naziri tuta bilmirsən, çünki şərifsən hamısıyla. Hamısına şəriksən, 1 milyardını o yemsə, 1 milyardını sən yemsən. Niyə tutulmur Səlim Müslümov? 2 milyard ölkədə yeyindi var. Başqa ölkədə olsaydı onun, o da bax cənə, Çinə, adımı çəkdi Şimali Koreya. Şimali Koreya yeyindi eləyəni yığır ailəsi ilə bir yerdə partladır. Düz deyilir, ölkədə hamı eyni qaydada olmalıdır. Sən diktatura eləyirsən, bunu hamı eyni gözünə bax da. Bax hamı ilə gözünə. Biri acından ölür, biri 2 milyard yeyir. Sən hara baxırsan axı? Rıza bəy, deməli, hamımızın yaralı yeri var, Ermənistan, Azərbaycan, Dağlıq Qarabağın münaqişəsi. Ermənistanın başnaziri Paşinyan bu vəzifəyə təyin olunan sonra, seçiləndən sonra ilk səfərini Qarabağa etdi və yayılan məlumata görə o oğlunu da Qarabağa xidmətə göndərəcək. Bu münaqişənin danışıqlar yolu əli gözlənilmir. Bu, Paşinyanın bu hərəkətləri nəyə? Reaksiyası necə olmalı? Bu nə mesajı da bizə verir? Bu bildiyimiz kimi Paşinyan bu həqiqətən də onlarda bu demokratik dəyərləndirmədir. Onlarda çox böyük demokratik şeylə gedir. Dünya ictimaiyyəti də gördü ki, Ermənistanda həqiqətən də xalq çıxıb etiraz edə bilir. Yəni haqsızlıqlara, düzgün idarə etməməyə, haqsızlıqlara idarə yəni o insanlara qarşı çıxıb, onlar da dəyişə bilir. Bunu dedilər Ermənistanda. Dünya ictimaiyyəti bunu gördü. Səhər günü, məsələn, biz öz tələblərimizi deyəndə ki, Qarabağ bizimdir, deyəcəklər, sizdə diktaturadır, insanlar narazıdır. 1 milyon əhalinin səndə gör siyasinin məhbus nə qədədir? Ermənistandan heç görüntüsəydə yazan varmı ki, biz narazıyıq, nə bilim, 150-200 nəfər İnsanı elə-belə boş yerə götürüb içəri atırlar. Xeyr, onlarda belə şeylər yoxdur. Çünki onlarda demokratiyadır. Həqiqətən də onlar deyirdi ki, bura Azərbaycan deyil. Görün, neşvin harasıdır ki, onlar bizim Facebookda, bütün dünya ictimaiyyətində və asıl olan sosial şəbəkələrdə oxuyurlar ki, deyirlər, Azərbaycan deyil bura, siz Azərbaycanı bura gətirəsiniz. Bizim günümüzə baxın da, Paşinyan bizə qorxaqlıqda çeylədi ki, Azərbaycan kimi deyil, dövlətdən bundan sonra hələ 200 ildə biz mən gedib qonşu olaram deyil. Düz də deyir. Azərbaycan çıxırıq ora deyir ki, Azərbaycan ordusu güclüdür. Hanı gücü onun? 25 ildə o gücü göstərə bilmir. Harada göstərib o gücü? Aprel şahidi mən hərbçiyəm, bilirsiniz. 17 il
Azərbaycan ordusunda zabit kimi xidmət etmişəm. Qaldığım yataqxana. Dövlət hələ mənə 17 ildir ev verməyib. Bu. Hələ də növbədəyəm, hələ bundan sonra bir 20 ildə yaxın ki növbədə olacam. Hələ bunlar qalsa. Qalsa. Deməli, mən gördüm o aprel hadisələrində nə baş verdi. Nə baş verdi? Verdik, bizim bilirsiniz ki, orduda olanlar, qalanlar sırf vətənpərvər oğullardır. Həmin vətənpərvər oğullara dedilər ki, irəli, torpaqlarımız uğrunda. Mən zabit yoldaşlarım var, o zabit yoldaşlarımla görüşürəm. O zabit yoldaşlarımın biri hərbisi komandir idi. O deyir ki, mən ağlaya-ağlaya deyir Cəbrayıl uğrunda, çünki anamın qəbri var idi Cəbrayılda. Elə deyir, qaçıram deyir, çəksi təsəvvürün ki, həmin adamın 150 kilodur. Ancaq elə gedirmiş ki, əlində avtomat. Deyirsə, erməni səngərlərinin üstündə uçurdu. Heç ayağım yeri dəymirdi ki, anamın qəbrini gedib görüm. Ancaq nə oldu? 50 kilometr, 60 kilometr irəliyən ordunu əmr verildi ki, qaytarın geri. Rusiya icazı vermir buna. Rusiya siyasətimiz yox imiş. Halbuki bu qədər Rusiya milyardlar yedizdirirsiniz. Ölkənin yarısını vermişsiniz ki, Rusiya idarə eləsin. Yedizdirirsiniz ancaq bir balaca erməni ilə öz torpağımızda müharibə eləyən kimi erməni gətirdi qoşunların dirədi bura Dərbəndə. Qorxuzdan gətirdiniz bir dənə təpə. 300-dən yuxarı zabit əskəri bastırdınız. Soyuduculara doldurdunuz ki, 5-5-3-3 göndərək ki, birdən-birə gələməsin. Bu elə bilirsiniz, bilmirir millər. Bilirlər. 300-dən yuxarı, bir təpə uğrunda 300-dən yuxarı insanımız şəhid oldu. Bu nə deməkdir? Nəyə bağlıyırsınız siz bunu? Hansı vətənpərvər? Aprel hadisələr deyirsiniz qururla. Nəyi gücünüzü göstərdiniz? Hansı gücünüzü göstərdiniz? Nə, o qədər şəhidimiz necə oldu qaldı orada ermənilərin əlində? Necə oldu bu? Axır hücum eləyən dövlət idik. O qədər şəhidlə bizim gedib çıxmalı idi yəni, Cəbrailə, Füzulinin yarısına, tərtərin keçmiş o qədər hücumu 50 kilometr irəliləmişlər. Nə oldu axırı bunun? Gətirdiniz bir təpə, lələ təpə. Lələ təpənin də bu yüzü bizdə idi, o yüzü ermənilərdə dırmaşdırdınız başına insanları ki, hə, lələ təpə aldıq. Nəyə aldınız? Hansı torpaqları aldınız? Cocuq mərcanlı deyirsiniz. Cocuq mərcanlı bizdə idi, 94-cü ildən biz onu almışdıq. Kim alıb onları? 94-cü ildə can qoymuşuq. Mənim o döyükçü qardaşlarım alıb onu. 94-cü ildən o lələ cocuq mərcanlı bizdədir. İndi nə var, nə var, aprel hadisələrində çeyləsiniz, ora indi bir az pul ayırdınız ki, o kəndi abad eləyiz. Döyüş eləyən ki, ölkə bunu eləmir. Düz sərhədin dibində abadlıq iş aparmır. Sən əgər torpaqları təzdə müharibə yolu ilə alacaqsansa, sən cocuq mərcanını abad elədin, səhər günü oradan vuracaqlar da o kəndi. Sən ermənilərlə müqavilə bağlamışsan ki, mən döyüş eləyəndə səni cocuq mərcanını vurmaqsa, başqa yeri vurarsan, bunu onlara deyəcəksən, baxacaqlar sənin sözünə. Bəlkə baxırlar sənin sözünə. Bunu da deyin ki, bilək ki, baxırlar sözünə, de, tapşıracaqsan ki, aman da cocuq mərcanı mən pul ayırmışam, ora vurmayın. Başqa yeri vurun, ancaq ora vurmayın. Ola bilər deyərsiniz.